Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gəlin səhərlər edəcəyimiz zikri öyrənək. Öyrənəcəyimiz bu zikri 3 hissədə ələ alacağıq və bu videoda ilk hissəni öyrənəcəyik. Zikrin tam şəkli isə belədir. Əsbəhnə və əsbəhəl mülkü lilləh vəlhamdu lilləh. La ilahə illəllahu vəhdəhu la şərikə ləh. Ləhul mülkü və ləhul hamdu və huvə alə kulli şeyin qadir. Və bu cümlələri də rahat öyrənmək üçün onu 9 hissəyə ayıracağıq. Zikrin ilk hissəsində əsbəhnə və əsbəhəl mülkü lilləh vəlhamdu lilləh. İkinci hissədə la ilahə illəllahu vəhdəhu la şərikə ləh. Üçüncü hissədə isə ləhul mülkü və ləhul hamdu və huvə alə kulli şeyin qadir cümləsini öyrənəcəyik. Bu zikirləri sizə asan olacaq başqa üsullarla da əzbərləyə bilərsiniz. Bu sadəcə bizim asan gördüyümüz üsuldur. İndi isə ilk cümləyə addım-addım baxaq. Əsbəhnə və əsbəhəl mülkü lilləh və ləhəmdü lilləh. Əsbəhnə biz oyandıq deməkdir. Və əsbəhəl mülkü və oyandığı hökümranlıq. Yəni hökmdə oyandı. Allah üçün. Və ləhəmdü lilləh bütün həmdsənalar Allahadır. Cümlədə ilk kəlmə əsbəhnə kəlməsidir. Əsbəhnə biz oyandıq deməkdir. Və əsbəhə və oyandı və deməkdir. Əsbəhə oyandı deməkdir. Əl mülkü. Mülk, səltənət, hökümranlıq deməkdir. Lillah isə Allah üçün deməkdir. Zikirdən isə bunları anlaya bilərik. Biz xeyirli və rahat yuxudan sonra Allahın qulları olaraq oyandıq, səhərə çıxdıq. Həmçinin bütün məxluqat da, bütün hökümranlıq da Allahın olaraq səhərə çıxdı. Əsbəhnə və əsbəhəl mülkü lillah. Biz Allaha məxsusuq, bizimlə birlikdə səhərə çıxan bütün dünya səltənəti də həmçinin Allaha məxsusdur. Biz günə müəyyən şeyləri etmək planları ilə başlayırıq. Bəzən pis insanlar tərəfindən gətirilən maneələrdən qorxuruq. Amma biz xatırlamalıyıq ki, bütün kainat Allaha məxsusdur. Onun iradəsindən kənar heç kim bizi dayandıra bilməz. Cümlədəki son kəlmələr isə vəlhamdülilləhdir. Əlhamdu sözünün iki mənası var. Birinci mənası təriflər, ikinci mənası isə şükürlər deməkdir. Bu iki mənanın hər birini nəzərdən keçirək. Birinci məna, bütün təriflər Allahadır. Çünki O, gecə və gündüzü yaratdı, günəşi və ayı yaratdı, səhəri və axşamı yaratdı. Və biz ona şükür edirik, bütün şükürlərimiz Allaha məxsusdur. Çünki O bizə gecə yuxusunu, yuxuya gedərək rahatlıq almağı bəxş edib və səhər təhlükəsiz oyanmağı da bəxş edib. İndi isə ikinci hissəni öyrənəcəyik. La ilahə illəllahu, vəhdəhu la şərikə ləhu. İlah yoxdur, Allahdan başqa və o təkdir, şərik yoxdur, ona, onun. Bu ifadələrin əksəriyyətini bilirik. La ilahə, ilah yoxdur deməkdir. İlləllah, Allahdan başqa. Vəhdəhu və o təkdir. Bu sözün kökü vahid, əhəd sözləri ilə eynidir. La şərikə, şərik yoxdur. La şərikə ləhu, onun şəriki yoxdur. Burada tövhid üç yolla ifadə edilib. La ilahə illallah, vəhdəhu, la şərikə ləhu. Aləmlərin Rəbbi olan Allah təkdir, onun heç bir şəriki yoxdur. Həmçinin ilah sözünün də üç mənası var. İbadət edilən, ehtiyaclarımızı qarşılayan və itaət edilən. Və bu şeyləri Allahdan başqa özündə birləşdirən başqa bir məbud yoxdur. Mən yalnız Allaha ibadət edirəm və ona itaət edərək həvəs və nəfsimin istəklərinə uymuram. Mən yalnız ondan qorxuram və eyni zamanda da onun rəhmətinə ümid bəsləyirəm. Mən yalnız ona güvənirəm və onu hər kəsdən daha çox sevirəm. Ləhul mülku və ləhul hamdu və huvə alə kulli şeyin qadir. Ləhu onun deməkdir. Əl mülku, hakimiyyət. Bu sözü birinci hissəni öyrənərkən də izah etmişdik. Və ləhu və onun. Əl hamdu, bütün həmd və şükürlər. Hakimiyyət və bütün tərif və şükürlər onundur. Və huvə alə kulli şeyin qadir. Və huvə və o. Alə, dadə, kulli, bütün, hər. Şey, şey. Kulli şey, hər şey, bütün şeylər. Alə kulli şeyin, hər şeydə. Qadir. Qadir ən güclü, hər şeyə gücü satan, qadir olan deməkdir. Bu zikirdə bəzi ifadələr tərs şəkildə yazılıb. Məsələn, əl-mülkü ləhu, hakimiyyət onundur ifadəsi əvəzinə, ləhul-mülkü, onundur hakimiyyət ifadəsi işlənib. Eyni ilə əl-hamdu ləhu ifadəsi yerinə və ləhul-hamdu ifadəsi işlənib.
yəni onadır bütün həmd və şükürlər. İfadələrin bu şəkildə işlədilməsinin səbəbi isə bu xüsusiyyətlərin yalnız Allaha məxsus olmasını ifadə etmək üçündür. Ləhul mulku, hakimiyyət və hüküm yalnız Allaha məxsusdur. O yerin, göyün, günəşin və ayın və yaratdığı bütün məxluqatın sahibidir. Və ləhul həmdu, o hər şeyin sahibi, hökmdarıdır. Onun hakimiyyəti nöqsansızdır. Rəhmət, şəfqət, sevgi, mükəmməllik və gözəlliklə doludur. O ruzu verəndir və onun xəzinələrinin limiti yoxdur. O bütün həmdlərə və təriflərə layiqdir. Və huvə alə kulli şeyin qadir. O hər şeyin sahibi olmaqla yanaşı, bütün bu şeylərin üzərində nəzarət və güc sahibidir. İndi isə sonuncu hissəni birlikdə öyrənəcəyik. Rabbi əsəlükə xayra mə fi həzəl yəvm və xayra mə bə'dəhu və əuzu bikə min şərri mə fi həzəl yəvm və şərri mə bə'dəhu. Bu iki cümlədə xeyir və şər sözləri fərqləndiyi üçün əzbərləməyiniz daha asan olacaq. İlk cümlə Rabbi əsəlükə xayra mə fi həzəl yəvm və xayra mə bə'dəhu. Rabbi, ey Rəbbim deməkdir. Əsəlü, mən istəyirəm. Kə, səndən. Əsəlükə, mən səndən istəyirəm. Xayra, xeyir deməkdir. Mə, olan şeyi, fi, dadə. Həzəl, bu deməkdir. Yəvm, gün deməkdir. Fi həzəl yəvm, bu gündə. Və xayra, və, xayra, xeyir deməkdir. Mə, olan şeyi, bə'də, sonra deməkdir. Hu isə ondan deməkdir. Ərəb dilində gün sözü qadın cinsində olduğu üçün hu işlədilir. Bu cümlənin tərcüməsi isə belədir. Ey Rəbbim, səndən bu günün xeyrini və bundan sonraki xeyri istəyirəm. Yəni, ey Rəbbim, səndən bu dünyamı və bundan sonraki həyatım olan axirətimi bərəkətləndirəcək xeyir istəyirəm. Bu cümlədə işlədilən xayr sözü sağlamlıq, qorunma, bərəkət deməkdir. Xeyir həmçinin ibadətləri yerinə yetirmə gücü və şüuru, Quran oxuma, dua etmə və sairdir. Bu xeyirlərin hər biri bizə bu dünya və axirətimiz üçün çox önəmlidir. Buradan alacağımız digər bir mesaj isə budur ki, biz hər zaman bugünkü işlərimiz və gələcək üçün olan planlarımızı düşünməliyik. Bu hissənin ikinci cümləsi isə belədir. Və əuzu bikə min şərri mə fi həzəl yəvm və şərri mə bə'dəh. Və əuzu, mən sığınıram deməkdir. Bikə sənə min dandən şəkilçisidir. Min şərri şərdən deməkdir. Mə olan şey fi həzəl yəvm, bu gündə. Və şərri və şər mə olan şeyi bə'dəhu, ondan sonra. Cümlənin tərcüməsi isə belədir. Və bu günün şərrindən və bundan sonraki şərdən sənə sığınıram. Ey Rəbbim, mənə bu dünyada zərər verən xəstəlik, sıxıntı, bəla, problemlər, pisliklər və s. bunun kimi bütün şərlərdən, həmçinin axirətimi itirəcəyim şərlər olan ibadətdə səhlənkarlıq, günahlar işləmək və itaətsizlik kimi şərlərdən sənə sığınıram. Əzbərləmə. Zikrin bu hissəsindəki hər iki cümlədə eyni ifadələr vardır. Belə ki, ilk cümlədə Rabbi əsəlükə xayra mə fi həzəl yəvm və xayra mə bə'dəh. İkinci cümlədə isə və əuzu bikə min şərri mə fi həzəl yəvm və şərri mə bə'də ifadələri işlənib. Yəni bu cümlələrdə sadəcə əsəlukəl xayra və əuzu bikə min şərri sözləri dəyişdirilib. Və beləcə bu cümlələri əzbərləmək və anlamaq daha rahat olur. İndi isə səhər oxunan zikrin ən son hissəsinə nəzər yetirək. Rabbi əuzu bikə minəl kəthəli və su'il kibəri. Rabbi əuzu bikə min azabin fin nəri və azabin fil qabr. Bu cümlə növbəti dərsimizdə keçəcəyimiz axşam zikirlərində də keçdiyi üçün bu ifadələri axşam zikirlərini öyrənərkən izah edəcəyik. Bu dərslik isə bu qədər. Axşam zikirləri dərsində görüşənə dək. Digər dua və zikirləri əzbərləmək və mənalarını öyrənmək üçün YouTube-da Bəyyinə kanalına daxil olun və abunə olmağı da unutmayın. Vəssəlamu aleykum.